Digər qonşularımızla da sərhədlərimizin möhkəmləndirilməsi vacib şərtlərdən biridir və əminəm ki, Azərbaycan vətəndaşları da bu məsələyə anlayışla yanaşırlar. Bizim quru sərhədlərimiz hələ də bağlıdır, yəni vətəndaşların gəliş-gedişləri üçün. Başa düşürük ki, bu müəyyən çətinliklər yaradır. Ancaq bugünkü geosiyasi vəziyyətdə ki, hamının gözü qarşısındadır, daxili təhlükəsizliyi təmin etmək üçün bu yeganə düzgün addımdır. Daxili təhlükəsizliklə bağlı bütün lazımı tədbirlər görülür, təhdidlər də var, real və potensial. O təhdidlərin aradan qaldırılması üçün müvafiq qurumlar fəal işləyirlər. Lazım olan həcmdə ictimaiyyət də bu məsələ ilə tanış olur, məlumatlar verilir. Ancaq bu sahə çox həssas olduğu üçün hesab edirəm ki, Azərbaycan vətəndaşları başa düşürlər ki, çox şey bu barədə danışmaq yersiz olar və zərərli olar. Ancaq mən tam əminliklə deyə bilərəm ki, son illər ərzində quru sərhədlərimizin bağlı olması bizi çox böyük fəlakətlərdən xilas etdi. Hətta bugün sərhədlər bağlı olan vaxtda təhlükəli hərəkətlər aparılır və bu hərəkətlərin qarşısı alınır. Ona görə sərhədlərimizin qorunması bizi xarici risklərdən qoruyacaq. Daxili risklər Azərbaycanda yoxdur. Azərbaycanda təhlükəsizlik, əminamanlıq uzun illər təmin edilir. Sabitlik bütün dünya üçün nümunə ola bilər və hər kəs bilir ki, əgər sabitlik olmasa, heç bir ölkə inkişaf edə bilməz. Və bugün sabitlik pozulan ölkələrin vəziyyətini və aqibətini hər kəs yaxşı görür.